Sənə görsən, vaxtında qulaq asmadım mən. Yaxşı oldu indi belə. Anamız öləndən Gülzar bədbəxt elədi bizi. Məliyimizi, həyatımızı, hər şeyi məhv elədi. Bir dəfə sən mənə qulaq asmadın. Bir dəfə sən mənim sözümü tutmadın, hə? Yaxşı oldu belə. Xalam deyirdi. Başa düşmürsən, ayağın, o bizi istəmir. İstəmir, onun dərdi bu evdir. Gülzar bədbəxt elədi hamımızı. Nə rahatçılığımız yoxdur, nə xoşbəxtçiliyimiz yoxdur, heç nə yoxdur. Anamız öldü, fidan da getdi. Bəs eləmir sənə ayaq, gərək mən də ölüyüm. Ya sən öləsən, sən də öləcəydin də az qalmışdı. Aç da nə olar, qurban ol, aç da bu gözü. Gör də bu Gülzar xalavın dərdini, məqsədini. İstəmir, o bizi istəmir, nə olar, başa düş. Görürsən, axırıncı sözü nə olub Fidanın? Görürsən, bizi çağırıb, kömək istəyir. İnana bilmirəm. İnana bilmirəm. Elə bilirəm evdədir. İndi gələcək, mən qucaqlayacaq. Yadındadır, axırıncı ad günü. Necə qəşən idik. Anam da yanımızdaydı. Ancaq deyirdi ki, şəkil çəkdirək. Elə bil ki, başa düşmüşdü ki, axırıncı ad günü. Anam onu bizə əmanət eləmişdi. Biz onu qoruya bilmədik. Mən də qoruya bilmədim. Sən də. Biz də günahkarıq. Qoruya bilmədi onu. Biz günahkar deyil. Gülzar da günahkar. Her şeyini ol. Geldi. Bütün bədbəxtçiliyi de getirdi. Hamını da getirdi, döktü. O bizim bir-bir yok olmağımızı gözlüyordu ayı. O bizi istemiyor. Bak Fidan da gitti. Anamız da gitti. Hiç kim kalmadı bak. Senden, benden başka, birbirimizden başka hiç kim kalmadı. Ben Fidan istiyorum. Anamı istiyorum. Bu hoşbaşı günlerimizi istiyorum. Ben ona göre canımdan da geçerim. De ki gayetsin. Çok darıxıram. Mən də darıxıram, dayı. Mən də darıxıram. Kəş dediğin şey mümkün olsaydı, kəş gəlsəydi. Mən ölməyə də hazıram. Peki o dediğin şey mümkün olsaydı. Mən onu gördüm axırıncı dəfə. Buz kimiydi? Sakit uzanmışdı. Çağırdım, eşitmedi beni. Altyazı M.K.